Hər vaxtınız xeyir. Biz Azərkosmosdayıq və Azərkosmosda olmağımızın səbəbi odur ki, bugün 12 aprel Ümumdünya Kosmonavtika günüdür. Çünki 1961-ci il məhz bu günündə Sovet kosmonavtı Yuri Gagarin açıq kosmosa çıxdı və bununla da ilk insan olaraq kosmosa ayaq basan insan oldu. Və bundan sonra artıq hər il bütün dünyada, təbii ki, az-az ölkələr oldu ki, kosmonavtika sayəsində uğur qazandılar və çox yaxşı bir haldır ki, və bu da bizim ölkəmizin qüdrətidir ki, Azərbaycan da artıq kosmik klubun üzvlərindən biridir dünyada və artıq öz peyki var, öz Azərkosmos demək, sistemini qurub və bununla bağlı olaraq bizə Azərkosmosun sədr müavini Dunay müəllim ətraflı danışacaq. Dunay müəllim, xoş gördük. Əvvəla sizi təbrik edirik. Bugün münasibətilə, bugün həm də sizin gününüzdür. Çünki Azərkosmosun fəaliyyəti nəzər saldıqda biz doğrudan da sizin indiyənə qədər gördüyünüz işləri çox yüksək olduğunu görürük. Ətraflı məlumat verərdiniz bu Azərkosmos yaranandan sonraki bu dövr ərzində. Bildiyimə görə 10 ildir ki, artıq fəaliyyət göstərir. Buyurun. Bəli, Azərkosmosun fəaliyyətə başlamasından artıq 10 il keçir və ümumiyyətlə, Azərkosmos 2010-cu ildə Cənab Prezidentin sərəncamı ilə təsis olunmuşdu və 2011-ci ildən fəaliyyət göstərir. 2013-cü ildə ilk peykimiz Azerspace 1 peyki, 2014-cü ildə yerin məsafədə müşahidəsi peyki olan Azersky peyki, 2018-ci ildə isə 3-cü telekommunikasiya peykimiz Azerspace 2 peyki orbita buraxılmışdı. Və orbita buraxıldığı ildən hər bir peyk öz əhatə zonalarında müştərilərimizə xidmət verirlər. Və həm də bir məsələ də var ki, biz həm də vətən müharibəsində qalib gəlmiş bir ölkəyik və tarix yazdı Azərbaycan və ümumiyyətlə Azərbaycan hər sferada olduğu kimi bu müharibəyə hazırlaşır illər deməli, öncə. Həm iqtisadi sferada, həm biz siyasi sferada, həm ümumiyyətlə hər bir sahədə Azərbaycan öz hazırlığını bu müharibədə göstərdi. Bunlardan biri də Azərkosmosu idi və bizim açıq orbita buraxdığımız Azerspace peyki idi. Bunun rolundan danışaq müharibə dövründə. Bəli, ümumiyyətlə, Azersky məsafədən müşahidə peyki bizə imkan verir ki, həm ən əlçatmaz nöqtələrin təsvirlərini alaq, dünyanın istənilən bir nöqtəsinin təsvirini biz bu peyk vasitəsilə heç bir ölkədən asılı olmadan ala bilərik. Müharibədən öncəki illərdə işğal olunmuş torpaqlarda işğalçının qanunsuz fəaliyyətini biz məhz peyk təsvirlərinin vasitəsi ilə qiymətləndirirdik və bu barədə məlumatları bütün dünya ictimaiyyəti ilə biz paylaşırdıq. Həmçinin, əlbəttə, müharibə dövründə çox operativ olaraq peyk təsvirləri və onlardan əldə olunan məlumatları biz müvafiq dövlət qurumlarına çatdırırdıq. Sözsüz ki, bizim zəfər qazanmamızda birinci rol Azərbaycan əskərinə məxsusdur, amma sözsüz ki, texnologiyaların da rolu böyük olmuşdur. Azerskay peykinin təsvirləri həmçinin bizə müharibədən sonrakı dövrdə quruculuq işlərində vacibdir. Belə ki, ilk növbədə işğaldan azad olmuş torpaqların minadan təmizlənməsi məsələsi qarşıda durur ki, peyk təsvirləri vasitəsilə biz ərazini daha yaxşı analiz edərək müəyyən bir təhlillər apara bilərik. Və bunun nəticəsində biz 4 mərhələli minadan təmizləmə planı hazırladıq və ANAMA-ya təqdim etdik. Növbəti məsələ işğaldan azad olunan ərazilərdə böyük aqroparkların salınması planıdır ki, bu plana uyğun olaraq ən optimal yerlərin seçilməsi üçün müəyyən həllərin verilməsi nəzərdə tutulur. Çünki peyk təsvirləri vasitəsilə qısa bir zamanda böyük əraziləri analiz etmək mümkündür. Məsələn, biz artıq torpağın daha mümkün hissələri haradadırsa, həmçinin ağıllı kənd təsərrüfatı həllərindən istifadə edərək, torpağın hər nöqtəsində o nöqtəyə uyğun olaraq müəyyən suvarma və mümkün olması üçün gübrələmə normalarını təyin etmək üçün peyk təsvirlərindən istifadə edə bilərik. Ümumiyyətlə, dünyada bu dəqiqə trend daha yaxşı torpağı daha optimal istifadə etmək üçün bu cür müasir yanaşmalardan istifadə etməkdir və peyk təsvirləri bizə bu imkanı verir. Ümumiyyətlə, qayıtış planına əsasən orada olan infrastrukturu düzgün qiymətləndirmək və planlamaq üçün həmçinin relief faktorlarını nəzərə alaraq düzgün istifadə etmək üçün
Sözsüz ki, pek təsvirlərlə alınan həllərin öz rolu var. Nəməli, indi bizim həm də ki, bundan sonraki artıq qayıdış planında da sizin böyük rolunuz olacaq, həm də Azərbaycan beynəlxalq səviyyədə əməkdaşlıq edir və mən yeri gəlmişkən bir məsələ yadıma düşür ki, bu yaxınlarda Azərkosmos hətta Gürcüstanın bir neçə kanalının da yayımını həyata keçirəcək və bu da çox böyük bir məsələdir və o cümlədən artıq məşhur kanallarda onlar, hətta Azərkosmosa bunlar etibar ediblər, bu da böyükdür, böyük bir məsələdir. Yeri gəlmişkən, beynəlxalq əməkdaşlıqla bağlı olaraq Azərkosmosda hansı belə xəbərlər var? Çox düzgün qeyd etdiniz ki, bugün regionun həmçinin peyklərin bütün əhatə zonasında, Avropa, Orta Asiya və Afrika zonalarında ən böyük peyk xidmətləri istifadəçiləri bizə etibar edirlər. Çünki bizim əsas peykimiz var, Azerspace 1, ehtiyat peykimiz var. Ona ehtiyat ola biləcək peykimiz var, Azerspace 2. Ümumiyyətlə, peyk orbita buraxıldığı ildən bəri bütün peyklər ümumilikdə 230 milyon ABŞ dolları məbləğində gəlir gətirmişlər. Bu da bizim qurduğumuz düzgün satış və partnerluq strategiyamıza uyğun olaraq bizim dünyanın böyük aparıcı operatorları olan Intelsat, Airbus Defence and Space və Miyasat ilə əməkdaşlıq qurmağımız, həmçinin daimi olaraq müxtəlif regionlarda aktivliyi nümayiş etdirməyimizin nəticəsidir. Belə ki, son vaxtlarda, xüsusən 2019-cu ildən bəri peyk tutumları bazarında müəyyən durğunluq müşahidə edilmişdi. Amma buna baxmayaraq və hətta 2020-ci il pandemiyə əlaqədar bir çox şirkətlər öz satış normalarını aşağı salmışlar. Amma buna baxmayaraq bizdə həmin 2020-ci ildə satış faizi 2% hətta artmışdı. Gəlir 2% artmışdı. Bu da həmin strategiyanın düzgün olduğunu göstərir. Son zamanlar bizim müştəri bazamıza həm Birləşmiş Ərəb Əmirliklərdən, həm də Afrikadan olan müştərilər əlavə edilmişdir. Biz öz yaxın regionda da aktivliyimizi qoruyuruq. Qeyd etdiyiniz kimi, Gürcüstan bazarında ən aktiv mövqedəyik, aparıcı rol oynayırıq, ən aparıcı kanallar orada nümayiş etdirilir. Bundan başqa Rusiyanın, o cümlədən Tatarstanın, Qırğızistan, Ukraynanın bir sıra şirkətləri ilə yeni əməkdaşlıqlar qurmuşuq və bu sahədə də öz fəaliyyətimizi davam etdiririk. Və bundan sonra da düşünürəm ki, xüsusən 2022-ci ildə baş tutacaq Beynəlxalq Astronomika Kongresindən sonra bizim əməkdaşlıqlarımız daha da böyüyəcək və bizim peyk sənayemizdə yeni nəfəs gələcək. Təşəkkür edin, Əməli. Minnətdaram vaxtlarınız üçün. Xatladım ki, hörmətli tamaşaçılar, biz Azərkosmosdayıq və Azərkosmosda olmağımızın səbəbi odur ki, bugün 12 aprel Ümumdünya kosmonavtika günüdür və bununla bağlı olaraq biz Azərbaycanda ümumiyyətlə kosmonavtika sahəsində görülən işlər barədə danışdıq. Bu barədə biz sizə geniş danışacaq, geniş məlumatlar çatdıracaq. Ona görə də realın efirini izləməkdə davam edin.